Mən keçən dəfə Tursuya gələndə o qədər kök sötürdüm ki, həqiqi mənada. Çünki birinci kənd bizim kənddir, Mirovdan yenəndə Zallar kəndi. O qədər yaxın idim ki, o kəndə. Mən fikirləşdim ki, biraz peşkom geçsəm çatarım, amma mən onu görə bilmədim. Mənim ən böyük arzumdur, hər birimizin arzumuzdur. Amma hər gün arzuluyorum, inanın. Thank you.